Azərbaycanda xüsusi karantin rejimi dekabrın 28-nə kimi uzadılıb. Xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda vətəndaşlar tibbi maskalardan istifadə etməlidir. Həyati əhəmiyyət kəsb edən fəaliyyət növləri, o cümlədən aptek və ərzaq mağazlarından başqa bütün ticarət obyektləri, kafe və restoranlar həftə sonu işləməyəcək. Bakı metrosunun fəaliyyəti də bərpa edilməyəcəkdir. Bugün Azərbaycanda 2597 nəfərdə koronavirus aşkarlanıb, 1354 nəfər sağalıb, 23 nəfər isə ölüb. Azərbaycan ordusunun hərbi korteji Rusiya sülh məramlarının müşahidi ilə Dağlıq Qarabağ ərazisindən keçib. Buna səbəb Şuşadan Azərbaycanın nəzarətində olan digər ərazilərə yeganə yolun Dağlıq Qarabağ ərazisindən keçməsidir. AMİA'nın prezidenti Ramiz Mehdiyev Dövlət Qulluğu və Kadr Siyasəti Kafedrasının müdiri vəzifəsindən çıxarılıb. Həmçinin Azərbaycan Respublikasının sabiq köməkçisi Əli Həsanov Dövlət İdarəçilik Akademiyasının Beynəlxalq Münasibətlər və Xarici Siyasət Kafedrasının müdiri postundan çıxarılıb. Azərbaycan ordusunun hərbi korteji Ağdam rayonunun ərazisinə daxil olub. Cəbhə zonasında yaşayan sakinlər ordumuzun keçidini alqışlarla qarşılayıb.